Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Qarabağ havası verilişinin bugünkü qonağı mən əslən Zəngilanın Şəfibəli kəndində olan Hüseyn Məhəmmədoğludur. Bugün məni müşahidə edəcək musiqiçiləri təqdim etmək istərdim sizə. Qarmonda Nəbi Məmmədov, piyanoda Zərba Məmmədov, nağarada Pərviz Əzizov və zərb alətlərində Cəmal Cəlilov. İlk ifamız bölünməz Azərbaycanımıza həsr olunmuş Yaşa Azərbaycan mahnısıdır. Musiqisi Rauf Məmmədova məxsusdur. Bizim işimiz haqq işidir və biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Növbəti ifamız isə Türkün bayrağı olacaq, musiqisi böyük bəstəkarımız, Azərbaycan musiqisinin qurucularından biri olan Üzeyir bəyindir. Thank you.
Növbəti musiqimiz Elçin Cəllumun repertuarından olan Yaşayıram El üçün. Musiqisi Hikmət Mirməmmədliyə aiddir. Buyurun dinləyin. Növbəti ifamız gözəl əsrarəngiz Qarabağımıza aiddir. Musiqisi Bəhram Nəsibova məxsusdur və bu musiqinin də bir az dəyişiklik elədi. Qarabağ şikəstəsini də əlavə etdik və buyurun dinləyin. Thank you.
musiqimiz İgidlər diyarı olan Laçınımıza aiddir. Musiqisi Məhəbbət Kazımova məxsusdur. Buyurun dinləyin. Thank you.
Növbəti ifa edəcəyimiz musiqinin adı Sülh rəqsidir. Musiqisi görkəmli klarnet ifaçısı Şəmsi İmanova məxsusdur. Qarabağ havası verilişinin sonuna yaxınlaşırıq. Bir daha təşəkkürümü bildirirəm bizi dinlədiyiniz, bizi izlədiyiniz üçün və musiqiçilərimizə minnətdarlığımı bildirmək istəyirəm. Bir daha onları təqdim edeyim. Qarmonda Nəbi Məmmədov, piyanoda Zərba Məmmədov, nağarada Pərviz Əzizov və zərb alətlərində Camal Cəlilov. Növbəti ifa papri olaraq ifa eləyəcəyik. İlk musiqi Üzüm Bağı, musiqisi Ramiz Mirişliyə, ardıca isə Şuşanın dağları Xan Əmiyə məxsusdur. Buyurun, dinləyin.